Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Washington'da keçirilən Ceyhun Bayramov, Ararat Mirzayan danışıqlardan erməni mətbuatı bəzi məlumatları əldə edib. Bu barədə Raparak qəzeti yazıb. Mənbə bu detalların erməni tərəfini məyus etdiyini qeyd edib. Məlumata görə Amerika Birləşmiş Ştatları tərəfləri münasibətlərin normallaşmasına dair saziş imzalamağa sövq etməyə çağırıb. Sazişdə Ermənistanın Qarabağı Azərbaycanın tərkib hissəsi kimi tanıması və Bakıya qarşı ərazi iddialarından imtina etməsi ilə bağlı müddəalar yer alıb. Eyni zamanda Azərbaycan Qazaq rayonunun işğalda olan 7 kəndini və Naxçıvandakı çərçini geri qaytarmaqda israrlıdır. Bu isə rəsmi Bakının Washingtonda qalib gəldiyini təsdiqləyir, deyə nəşr yekunlaşdırıb. Xatırladaq ki, bugün Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzayanla Amerika Birləşmiş Ştatlarında dövlət katibi Anthony Blinkenin iştirakı ilə danışıqların final randunu keçirəcək. Bakı vaxtı ilə saat 21:45-də planlaşdırılan görüşdə dövlət katibi də iştirak edəcək. Qeyd edək ki, Azərbaycan və Ermənistanın Xarici İşlər Nazirləri dövlət katibinin dəvəti ilə Amerika Birləşmiş Ştatlarında səfərdədir.